Rusiyanın Ermənistanda Paşinyan hakimiyyətini devirmək istədiyi yeni xəbər deyil. Və bunu bizim hörmətli izləyicilərimizin də hamısı bilir artıq. Çox danışılıb bu barədə. Rusiya hər şey eləyir ki, nəhayət Paşinyan hakimiyyəti tərk eləsin. Amma çox qəribə bir möhkəmliklə Paşinyan da hakimiyyətdə qala bilir. Və etiraf eləmək lazımdır ki, erməni xalqı da bütün yaşadığı həmin o hərbi məğlubiyyətlərə rəğmən, bir sıra başqa uğursuzluqlarına da rəğmən, yenə də Paşinyanın alternativlərini düşünür, göz qabağına gətirir Köçəryanın, Sarkisyanın zamanında olan o dəhşətli korrupsiyanı, hüquqsuzluğu və ona görə də Paşinyanı belə görünür ki, dəyişməyə tələsmir. Və müşahidəçilər deyirlər ki, 20 iyun seçkilərində də Paşinyan bu gedişlə, xüsusi bir hadisə olmasa, force majeure olmasa, hakimiyyətdə qala biləcək. Bu, əlbəttə ki, Rusiya üçün yaxşı xəbər deyil. Rusiya əlindən gələni elədi son aylarda, son illərdə hətta Paşinyanı devirməkdən ötürü. Amma onun iradəsinin xaricində, ondan bu qədər asılı olan bir dövlətdə qərb yönümlü hökumət iqtidarda qala bilirsə, bu Rusiya üçün çox negativ bir president yaradır. Başqa ölkələrə də yayıla biləcək bir president yaradır ki, hətta Rusiyadan bu qədər hərbi siyasi cəhətdən asılı olan bir ölkədə də hökumət xalqına söykənib, dəyişməyə bilər, dirəniş göstərə bilər və Rusiya həmin ölkədə hakimiyyət dəyişikliyi etməyə bilər. Ona görə də Rusiya əlbəttə ki, istəyir ki, Köçəryanı hakimiyyətə gətirsin. Köçəryan dünyada çox az şəxslərdən biridir ki, Rusiya prezidenti Vladimir Putin onunla dostluğunu nümayiş etdirir. Ümumiyyətlə, Vladimir Putin şəxsi dostluqlarını çox nümayiş etdirən bir siyasətçi deyil, amma Köçəryanla dostluğunu hər zaman nümayiş etdirir. Yəni, aralarında aşırı bir münasibət, dostluq var və bu o deməkdir ki, Köçəryanın hakimiyyətə qaytarılması Ermənistanda baş tutarsa, artıq Rusiya dövləti üçün prioritet olacaq ki, onun mövqeyləri möhkəmləndirilsin. Baxın, erməni xalqı Köçəryanın hakimiyyətə gəlməsinə müqavimət göstərirmi? Biz hamımız görür ki, göstərir. Amma hansısa bir təxribatın, planın nəticəsində onu hakimiyyətə gətirmək mümkün olsa, ondan sonra ona əlavə güc vermək lazım gələcəkmi? Gələcək. Rusiya bunu istəyəcəkmi? İstəyəcək. Bəs onu necə gücləndirmək olar? Köçəryanın platformasına baxın. Köçəryan bizə revanş vəd edir. Üçüncü Qarabağ savaşı vəd edir. Şuşanı bizdən yenidən almağı vəd edir. O vaxt da o alıb axı. O işğal edib Şuşanı. Hadrutu bizdən almağı vəd edir. Ən azı. Ümumiyyətlə, iştahlı iş altındadır. Hərbi balansı dəyişə bilsə, biz bilirik ki, Köçəryan necə bir işğalçıdır. Belə bir perspektiv tam da istisna olunmur. Biz ümid eləyək ki, erməni xalqı Köçəryana bütün əvvəlki idarə etməsindəkiləri bağışlamayacaq və onun mandat qazanmasına imkan verməyəcək. Amma Rusiya tərəfindən təklif olunan alternativ budur. Azərbaycanın maraqları əlbəttə ki, Paşinyanın hakimiyyətdə qalması ilə bağlıdır. Birincisi, biz ümumiyyətlə dost düşmən fərq etməz bütün xalqlara arzulayırıq ki, özləri seçə bilsinlər liderlərini. İkincisi, əlbəttə ki, Rusiyanın ən azı indiki hakimiyyəti ilə sıx dostluq şəraitində olan liderdəndirsə, Rusiyanın görmək istəmədiyi, zəiflətmək istədiyi bir liderin Ermənistana rəhbərliyi etməsi bizim dövlət maraqlarımıza uyğundur. Məhz bunun da səbəbində Rusiya, belə deyək ki, hərəkətsiz qaldı 2-ci Qarabağ savaşında Paşinyanın devirmək arzusu xeyli dərəcədə onları çəkindirdi, durdurdu, gec müdaxilə elədilər. Düzdür, axırda yenə müdaxilə elədilər. Amma o vaxta qədər də ona görə səbr eləyirdilər ki, bəlkə Paşinyan devrilə bildi. Ona görə əlbəttə bizim milli maraqlarımıza Paşinyanın yenidən seçilməsi nisbətən daha uyğundur. Nisbətəni də izah eləyəcəm. Nəyə görə bunu işlətdim, bu fikri. Bəs Azərbaycan nə edir? Azərbaycandan əlbəttə ki, birbaşa asılı deyil. İndi Azərbaycan əslində kiminsə xeyrinə birbaşa mövqə qoysa, bu həmin siyasətçinin yəqin ki, Ermənistanda reytingini aşağı salar. Amma dolayı təsir imkanları var və biz baxsaq son həftələrdə, son aylarda İlham Əliyevin çıxışlarına, biz görərik ki, orada Rusiyanın dəsti xəttinə yaxın bir xətt var. Paşinyan hələ də əsas hədəf olaraq qalır və o cümlədən seçki kampaniyasına da zərər vurulmağa çalışılır.
Bu səhv bir siyasətdir. Biz niyə görə istəməliyik ki, həmin o revanşist köçəriyən Ermənistanda hakimiyyətə gəlsin? Axı bu aydın məsələdir ki, onu hakimiyyətə gətirsə, Rusiya gətirə bilsə, Ermənistanı silahlandıracaqlar. Həmin o ordumuzun darmadağın etdiyi erməni ordusunu yenidən dirçəldəcəklər. Onlara müasir silahlar verəcəklər. Çalışacaqlar ki, o disbalans ki yaranıb bizimlə Ermənistanın arasında hərbi baxımdan onu aradan qaldırsınlar. Təbii bizim imkanlarımız böyükdür. İnsan resursumuz da çoxdur, hərbi resursumuz da çoxdur. Amma Rusiya da böyük dövlətdir və Ermənistana maksimum kömək eləyəcək ki, aradakı həmin o balansı yenidən ən azı yaxınlaşdırsın. Yaxud da mümkün olsa Ermənistanın xeyrinə dəyişsin. Bunu görmək çətindir mi? O zaman Azərbaycan hakimiyyəti Köçəryana kömək etməməlidir. Rusiyaya kömək etməməlidir. Mən demirəm ki, kime kömək etməlidir? Xeyr. O da bizlik deyil. Amma ən azı Rusiyanın Ermənistan planlarında biz olmalı deyilik. Və Köçəryanın, Sarkisyanın revanş planlarına biz dolayısıyla da olsa öz köməyimizi göstərməməliyik. Bu bizim milli maraqlarımıza ziddir. Amma biz görürük ki, Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Paşinyana daha nifrətlə yanaşır. Əlbəttə ki, Paşinyanın çox ciddi siyasi səhvlərə yol verdiyi hamımızın gözünün qabağında baş verib. Bizim milli hisslərimizi xeyli dərəcədə yaralayıb. Onun o cıdır düzündə yallı getməsi, Qarabağla bağlı Azərbaycanlıların hisslərini yaralayan yersiz, absurd açıqlamaları, onlar hamımız incidir. Elə bir Azərbaycanlı yoxdur ki, o açıqlamalardan inciməsin. Amma obyektiv olmaq lazımdır. Məyər o cıdır düzündə gedilən yallı, məyər o Qarabağ Ermənistandır kimi cəfəng sözlərin deyilməsi, Qarabağın və ətraf rayonların birbaşa sözün mənasında işğal edilməsindən daha ağır təhqir idi bizə, 10 minlərlə Azərbaycanlının şəhid edilməsindən daha ağır təhqir idi bizə, yoxsa Xocalı soyqırımından daha ağır təhqir idi bizə. Necə oldu ki, biz əvvəllər son 17 ildə biz görməmişdik ki, İlham Əliyev həmin Köçəryana, Sarkisyana, Paşinyana etdiyi qədər nifrət etsin. Onlar barədə də belə danışsın. Düzdür, bizim tənqidlərimizdən sonra son vaxtlar onların haqqında da tənqid eləyir. Amma biz axı əvvəlki 17 ili də xatırlayırıq. Nəyə görə Köçəryana və Sarkisyana nifrət yox idi? Mən şəxsən inanıram ki, burada bir ideoloji məsələ də var. Rusiyanın prezidenti də, Azərbaycanın dövlət başçısı da xalqların seçimi ilə meydanlardan, mübarizədən, hakimiyyətə gələn siyasi qüvvələrə nifrətlə yanaşır. Bu, Ermənistanla və işğalçılıqla bağlı məsələ deyil. Çünki mən az əvvəl izah elədim ki, bizə qarşı ən böyük cinayətləri Köçəryan və Sarkisyan törədib. Paşinyandan qat-qat artıq bizə qarşı cinayətləri onlar törədib. Amma onlara o nifrət olmayıbsa, deməli, bu nifrət onların etnik mənsubiyyəti ilə, onların dövlətlərinin Azərbaycana qarşı onların iqtidar zamanı elədikləri ilə bağlı deyil. Məhz həmin o İlham Əliyev bir küçədən gəlmişdilər hakimiyyətə, bax, xalqın tələbi ilə, meydan mübarizəsi ilə hakimiyyətə gəlməyini Paşinyana bağışlamır. Çünki bir avtoritar dövlət başçıları klubu var, qeyri-rəsmi. Onlar dünyanın hər yerində xalqların öz nümayəndələrini meydanlarda başlarının üzərinə qaldırıb hakimiyyətə gətirməsini görmək istəmirlər. Nifrətlə yanaşırlar o prosesə. Baxmayaraq ki, normalda bütün dünyada elə ən güclü liderlər, ən sevilən liderlər xalqları tərəfindən meydanlardakı mübarizənin sonucu olaraq, axırda da demokratik seçkilərlə səs verilərək iqtidara gətirilən liderlərdir. Dünyada bu belədir. Amma dediyim kimi, o demokratiyaya olan nifrət, demokratik prosesi olan nifrət, fikir verin, xalq cümhuriyyəti haqqında da eyni nifrətlə danışılır. Əbülfəzil Çivək hökuməti haqqında da eyni nifrətlə danışılır. Ukraynadakı narıncı inqilab haqqında da eyni nifrətlə danışılır. Yəni, harada xalq hərəkatı var, meydan mübarizəsi var, xalqın seçimi varsa, avtoritar dövlət başçıları hamısı birlikdə o prosesə qarşıdırlar. Ona görə də hesab edirəm ki, bu siyasətdən də İlham Əliyev imtina eləməlidir. Dövlətin maraqları var. Dövlətin maraqları onun şəxsi mülahizələrindən üstün tutulmalıdır. Şəxsi mülahizələrini saxlasın özünə.
Biz bildik onsuz o şəxsi mülahizələri. Bilirik, bəli, hamı bildi ki, onun şəxsi mülahizələri nədir. Amma dövlətin maraqları xatirinə Rusiyanın Ermənistan planlarına və Köçəryanın revanşına Azərbaycan tərəfindən hər hansı dolayısıyla olsa da dəstək hərəkətlərinə yol verilməməlidir.